Azərbaycanda koronavirusun yayılmasının ve onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədilə ölkə ərazisində xüsusi karantin rejiminin müddəti bugündən etibarən 28 dekabr tarixinə dək uzadılıb. Xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda müvafiq qaydada tibbi maskalardan istifadə məcburi xarakter daşıyır. Maskalardan istifadə qaydalarına nəzarət rejimi daha da sərtləşdirilib. Müvafiq yerlərdə tibbi maskadan istifadə olunmaması və ya tələb olunan normalara uyğun taxılmaması qanunla müəyyən edilmiş qaydada məsuliyyət yaradır. Maskalardan istifadə qaydalarına nəzarəti Daxili İşlər Nazirliyinin polis və hərbi qulluqçularından təşkil olunan naryat qrupları həyata keçirir. Fəaliyyətinə icazə verilən əsas sahələrdən biri ərzaq mağazalarıdır ki, burada da gücləndirilmiş nəzarət profilaktik tədbirləri davam etdirilir. Paytaxtda və ətraf qəsəbələrdə aparılan reydlərdə insanların fəaliyyətinə icazə verilən yerlərdə maskadan istifadəsinə nəzarət həyata keçirildi, onlarla profilaktik söhbətlər aparıldı. Nəzarət profilaktik tədbirlərin genişləndirilməsi və gücləndirilməsi məqsədilə bu iş bütün respublika ərazisində eləcə də paytaxtda təşkil olunaraq icraya yönəldilib ki, hər bir hərəkət iştirakçısı açıq havada, ictimai yerlərdə, yəni küçədə, prospektdə, parkda, xiyabanda, harda ki açıq hava deyilən yer var, orada bu maskalardan istifadə olunması məcburi xarakter daşıdığına görə həmin ərazilərdə bu xidmət təşkil olunub və qaydalara əməl etməyən şəxslər barəsində müvafiq tədbir görülür. Elşad Hacıyevin sözlərinə görə Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən mütəmadi olaraq aparılan analoji reydlər bundan sonra da davam etdiriləcək. Qeyd edək ki, qaydalara riayət etməyən fiziki şəxslər 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər 400 manat miqdarında cərimə edilir.